Əməkdar artist Aybəniz Həşimova həyat yoldaşı şəhid Xalid Quliyevi anıb. Big Az xəbər verir ki, əməkdar artist Instagram hesabında foto paylaşaraq həyat yoldaşı ilə bağlı xatirələrini bölüşüb. 90-cı illərdə saqqal saxlamaq qətiyyən dəb deyildi və şəkildə gördüyünüz Azərbaycanın qəhrəmanı, ölkəmizin ərazi bütövlüyü uğrunda canından keçmiş igid Xalid Quliyev məhz 20 yanvar şəhidlərinin Yasin tutaraq saqqal saxlayırdı. Baxmayaraq ki, bu şəklin dövründə dostunun toyuna aparmışdı. Məni və qardaşını nə qədər israr etsəm də, yenə də o gün bax beləcə getdi o toya. Onu düz deyirlər. Niyyətin ara mənzilində ora. Hər dəfə bu şəkildə baxanda adamın ürəyi paramparça olur. O dövrdəki oğlanlar bambaşqa idi. İnciməsin məndən gənclərimiz. O dövrün oğlanları başqalarından ötürü canını fəda edirdilər. Necə ki etdi. Ən dəhşətlisi də o idi ki, ilk sevgisini də mənə məhz Xalid şəhidlərin 40-cı günündə açmışdı. Sanki hər şeyi özü bilirdi. Ancaq ən ağırlısı da odur ki, hal-hazırda özü mənə göstərdiyi şəhidlər xiyabanındakı 3-cü sırada uyuyur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yerləri behişt olsun.